Gəlin görək, açıq suallarımızda nələr deyir. Deyir ki, klaviaturadan daxil edilmiş ədədin hər bir cüt rəqəmindən əvvəl tək rəqəmini bir vahid azalt. Məsələn, burada indi verilib ki, e, 2, 3, 4, 5, 6. Bax, deyir ki, bu 3 dənə sonra deyir cüt rəqəm gəlibsə, bu 3-ü bir vahid azalt. 2. Yenə 5 dənə əvvəl cüt ədəd gəlibsə, bunu bir vahid neynə azalt. Və bunu bir vahid azaltdıqda, məsələn, 3-ü azaltdın, 2-ni yaz, 5-i azaltdın, bir vahid azaldanda 4 eləyir. Bir demir ki, müəllimə 5-i bir vahid azaldanda 3 eləmir. Amma bu iki cüt ədədlər var. Ha, bunlar olduğu kimi qalsın. Və bunlar olduğu kimi qalsın. Bunları yazmaq lazım. Uşaqlar, biz deyir, hər bir ədədin cütrə. Klaviaturadan daxil edilmiş. Day, mən bunu şey deyirəmsə, inputla daxil edərəm. Hər ədədin özünün tək olması, məsələn, 3 tək olsun. For i in range ilə müraciət edərəm. Range. Tutaq ki, len aya vermişəm də. İnin özünün deyirəm ki, əgər i özü necə təkdir? İni 2-yə böləndə. Bu arada bunu int ilə verməliyəm, çünki inputla daxil etmişəm. Int i-ni 2-yə böləndə qalıq 1-ə bərabərsə, i-nin özü tək olmalıdır. Eyni zamanda, bax, əndlə hər iki şərt ödəməlidir. Özündən sonra gələni də necə yazacaq? A-nın i üstə gəlinsin birinci elementi. Bunda da int. 2-yə böləndə burada da qalıq 0-a bərabərsə. Baxın, bax bunu qeyd elədim ki, həm bunun tək olduğunu tapdım, həm də özündən sonra gələnin cüt olduğunu tapdım. Bax, sırf bundan. İndeksə görə müraciət edirik yaxın. Biraz da bunu böyüdüm. Sonra mənə nə deyir? Deyir ki, bir vahid azaldaraq həmin ədədi, yeni ədədi çapa verən bir proqram yaz. Tamam. Bir dənə boş siyahı götürərəm, boş siyahı götürərəm. Əgər deyir ki, sıfırdırsa, daha doğrusu təkdirsə, bunu bir vahid azalt. Şərt ödəyirsə, düşürəm aşağı. Deyirəm ki, A-nın ikinci elementi bərabərdir. Nəyə? Bunu elə bərabərliklə də yaza bilərəm. Yeni siyah neyirəm? Deməli, ədədi deyilməliyəm. Bir vahid azaltmalıyam. A-idən çıxmalıyam nəyi? Biri. Amma bu yenə də hansı tipdədir? STR tipindədir. Onda nə ilə qeyd etməliyəm? Breaklə verib. Kim verib bunu? Mədənə verib. Hə? Deməli, nə ilə qeyd etməliyəm? Breaklə, birdən int tipindən, bu arada int, break nədir? Mədənə yazdım, şey deyirəm. Bunu int tipindən çıxmalıyam biri. Biri çıxdıqdan sonra da siyahı da götürdüm. Burada bərabərləşdirə də bilərəm. Da B siyahısı götürdümsə, deyirəm ki, əlavə etsin nəyə? B siyahısına. B nöqtə, ətbəyin, elə bax, bunu burada əlavə etsin. Bu tardı getdi. Yox, əgər ədədim, deməli, bu şərti ödəmirsə, bu iki şərti ödəmirsə. Əks halda keçsin. Elə ədədin özünə heç nə eləmədən ədədin özünə əlavə etsin. Təxmini belə bir şey. Yəni, bunu proqramda yazanda görək nə verir bizə. Baxın, ədədi daxil elədi inputla. Range-lə verdim ki, indeksə görə müraciət edəcəm. Baxın, int-lə, çünki ədəd STR-dədir, tam ədədə bölürəm. Ədəd özündən sonraki gələn ədəd mütləq cüt olmalıdır. Özü də nə olmalıdır mütləq? Tək. Hər ikisi birləşməlidir. Ətlə də bunu birləşdirdi. Uşaqlar, bilirsiniz, bu sıfırdan fərqliliğini niyə verdim? Çünki burada diqqət eləsəz. Bunu burada danışmadıq, sıfırdan fərqlidir. Bir dənə bunu burada qeyd eləmişəm. Baxın, birdən sonra 4 gəlir, cütdür. Biri 0 eləyir, amma 0 yazmır. Ona görə mütləq bunu burada verməliydim ki, 0 yazmasın. Sıfırdan fərqlidirsə, düşsün aşağı. Yox. Ədəddən bir çıxılsın, açsın B-yə, əks halda da normal B-ni açsın. Sonra bir də bunu yazdığım zaman co ilə birləşdirib normal ədəd alıram. Sonuncu ədədi də mən burada götürə bilmədiyimə görə, sonuncu 4-ü baxın. Sonuncu 4-ü burada saxlayır, götürmür. Götürmədiyinə görə sonuncu 4-ü də, sonuncu ədədi də mənfi 1-dən geri qaytarmışam ki, B siyahısının sonuncu ədədi əlavə etsin. İndi bizə verilmişdi bu ədəd. Gəlin bunu belə təzdən yoxlayaq. Bu ədəd verilib. Deməli, bizim üçün burada öyrəndiyimiz
Nədir? Ona baxırıq. Öyrəndiyimiz odur ki, çox gözəl. Nə idi? 1453, 8023. 1453 tarixdə nədir? Biri sıfıra çevirdi, sıfırı yazmadı. Düzdür. 3-dən əvvəl 8 var, cüt var. 3-ü 2-yə çevirdi. Qurtardı. Bax, olduğu kimi deməli proqram işlədi. Bizim üçün burada önəmli nədir? Həm özündən əvvəlki ədədin və özünün tək və cüt olduğunu necə yoxlamaq lazımdır, onu öyrəndik. Həmin ədədləri yeni bir siyahıda əlavə elədik. Əgər azaltmaq lazım. Məsələn, desəydi ki, 2 mislini tap, intindən 2-yə vuracaqdım, əlavə edəcəkdim B-yə. Əks halda, yəni bu şərti ödəməyənləri olduğu kimi saxladım. Join ilə də birləşdirdim. Bizim üçün bu proqramın öyrənilməsi gerəkən hissəsi budur ki, tam olaraq bu hissə. Bu hissədə öyrəndik ki, biz nə baş verir? Həm özündən əvvəlkin, həm də ki, özün tək və yaxud da ki, cüt olub olmadığını yoxlamaq. Sonra keçirik 89-cu sual. Deyir ki, klaviaturadan bir boşluq olmaqla sözlərdən ibarət sətr daxil edir. Aha, uşaqlar biz demişik ki, ümumiyyətlə birbaşa A bərabərdir input. Həmişə deyirəm ki, birbaşa bu verilənləri bir neçə sözdən söhbət gedəcəksə, birbaşa splitə buradan çevirirəm. Boşluğa görə nə edəcək? Siyahıya çevirəcək. Siyahı əlimdə hazırdır. Siyahının tək, baxın, uzunluqlarının tək elementləri. Tak yazıram salam, necəsən və s. və ilə axır burada. Bu 0-cı indeksi düzdür. Mütləq bu 0-cı indeksə müraciət etmək üçün yenə for i in range-nə müraciət edəcəm. Range-nə müraciət elədik. 0-dan heç nə eləyən aya qədər. Ehtiyac yoxdur. Gəlirəm bura. İndi mənə lazımdır ki, bu uzunluğu salam sözündə hərflərin sayı neçə dənədir? 5 dənə. Mənə lazımdır hərflərin sayı tək olanlar. Yenə if-dən istifadə edəcəm. Deyəcəm ki, len, nə? İndeksə müraciət edirəm də, qapalı mötəsil. 2-yə böləndə dalıq 1-ə bərabərdirsə, deməli, bu uzunluqlar tək olan ədədlərdir. Все, bunu da əlavə etsin bir dənə 5 siyasını. E.pend. Sonra da deyir ki, əgər tutaq ki, bu uzunluqlar sırayla gələrsə, salamda 5-dir, növbəti sözdə 7, növbəti sözdə 9-dursa, bu zaman mənə yes sözünü çap elə. Yox. Tutaq ki, 7 ilə 9-un arasında bir dənə 3 varsa, bunda no. Yəni, artan ardıcılıqla düzülüb bilmədin yoxlayıb. Mən onu birbaşa sortla verəndə bayaqları mənə problem yaratdı. Səhər-səhər. Düzdür, biz onu düzəltdik. Amma 2 dənə əlavə siyahı götürüb, tamamilə o problemdən qurtula bilərik, belə tüklər demiş. A bərabərdir inputla daxil elədim, 2 dənə siyahı daxil elədim. Range-lə getdim, yoxlayıram ki, uzunluğu əgər 1-ə bərabərsə, yəni təkdirsə, həm əlavə edirəm onu B-yə, həm də C-yə. Sonra C-yə sort əmri verirəm. Azdan çoxa yoxlar. Və yoxlayıram ki, əgər bunlar bir-birinə bərabərdirsə, yes, əks haldan onu versin. Mən oradakini sözü yaza bilməyəcəm. Ya da ki yazın. Nə idi o? Nanəli çay. Nanəli çay ətirlidir. Nanəli çay ətirlidir. Yes verdi. Çay ətirlidir. 3 ətirlidir də 4, 8, 9. 3, 9 gəldiyinə görə düz verdi. Bir dənə də bunun yanına Ctrl-C run edeyim. Ətirlidirdən sonra bir dənə 3 dənə əlavə edeyim. Kompüterdə. No verdi. Çünki bax 3, 9 təzədən 3 gəldi. Bu da belə. Deməli, siyahının elementlərə müraciəti budur. Saymaq lentdir. Əlavə etməklə, add lentlə, sonra da zaten yoxlaya bilirik. Sonra baxırıq sonuncu sual deyəndə 90-cı suala. Sualları etap-etap getmək lazımdır uşaqlar. Etap-etap. Bu 90-cı sualı biz işləmişik. Təkrar sualdır. Rahat da sualdır, çətin sual deyil. Ədədi daxil edirəm.
Ədədi. Hə. Ədədi daxil edirəm. X ədədini daxil etdim. Daha doğrusu əvvəlcə n sayda ədəd. N ədədini daxil edirəm. N-dən sonra bir dənə x daxil edirəm. Çünki bunu yoxlayır da hər dəfə fərqli ədədlər daxil etməlidir və ən böyüyünü götürməlidir ona görə. Sonra düşürəm aşağı. Opşi dövrünün davam etməsi üçün i-yə qiymət verirəm. İ-nin bir qiyməti burada daxil edildiyinə görə uşaqlar i-ni 2 ilə başlayıram. Ya da ki i-yə 1 verib i-ni götürməyə bilər. Nəysə. İni 2 ilə başlayıram. Burada çünki ilk ədədi burada daxil elədim. Da dövrün daxilində yox. Düşürəm aşağı. Burada da bir m-ə verirəm x. M-lə orada müqayisə edəcəm ona görə. Baxın görüm indi neyini. Deyirəm ki, nə qədər ki şərt doğrudur, dövr davam etsin. Bu opşi sayğacın olması üçün. Buradan gəlirəm x ədədini daxil edirəm. Ürəyim istədiyi ədəddir. Sonra deyir ki, burada ən böyüyünü götürür də. Deyirəm x m-dən böyükdürsə və m-ə bərabərdirsə, hərdə gəl hesabla nəyi? Hərdə m bərabər olsun x-ə. Həm də bunun deməli soruşurdu sıra nömrəsi. Sıra nömrəsi üçün də bir t-yə qiymət veririm. T-yə verirəm 1. T də bərabər olsun i-yə. Çünki sıra nömrəsində götürür. Getdi. Yox. Yox da heç nə eləmir. Bir dənə də opşi sayğacın davam etməsi üçün i bərabər i üstə gəlsin 1 yazıram. Opşi sayğacın davam etməsi üçün. Sonunda həm m çap edəcək, həm də t-ni. Həm ədədin özünü, həm də ki sıra nömrəsi. Oldu? Aferin bizə. Bu təkrar sualı idi. Başdan başlayırıq. Mən başlamaq istəmirəm, amma neysə. Uşaqlar, biz bu tərz sualları son dərslərdə maya ayı baya bir bu tipdə suallar işləmişik. 1000 dəfə demişik ki, əgər nəyisə bölürsə, deməli bu say sistemi. Deməli söhbət yüzlük say sistemindən gedir. Yüzlük say sistemi. A2-dir, B də 120-dir. A2-dirsə dövrün sayı 2 dənədir. Deməli bu 2 rəqəmlərdir. 1, 2 rəqəmlərdir. Hansı say sistemindədir indeks? Yüzlük say sistemindədir. Sonra mənə deyir ki, 120. 120-ni necə alır? Toplayaraq 120-ni alır. Deməli, yüzlük say sistemində 2 dənə ədədi toplamalıyam 120. Mənə 120 verməlidir. Ən böyük ədəd dediyinə görə, birinci ən böyük. Yüzlük say sisteminin ən böyük ədədi 99-dur. 99-un üstünə nə gələndə 120 eləyir? Cəmi 120 almalıyam da. 120. Bir dəqiqə. 21. 1, 9 ya. 21 gələndə. Bu elədir. Çünki burada hər dəfə bölür axı. Bu elədir. Ən böyük ədəd 99, 21. Sonra ən kiçiyi də soruşur məndən. Ən kiçiyi də bunun tərsi olacaq da zaten. 21, 99. Çünki ən kiçiyi tapanda ən böyük ədədi ən sona yazırsınız. Ondan sonra baxırsınız ki, qarşıya nə yaza bilərim. Bunları məndən cəmini istəyir. Deməli, ən böyük ədədim 99, 21-dir. Ən kiçik ədədim 21, 99-dur. Bunları da cəmləyəndə eləyəcək B variantı. D6 xanasına yazılmış düstur D7 xanasına köçürülərsə. Bu D6-dır gənclər. D7-yə köçürülür. D7-yə köçürülür. Üzr istəyirəm, Y7-yə köçürülür. Y7, D6. D-dən Y-yə neçə addım gedib? Hərflər bir addım gedib. Rəqəmlər nə qədər gedib? Elə rəqəmlər də bir addım gedib. Heç nə. Hərfləri bir addım B. B-ni bir addım artırıram C olur. Rəqəmi də bir vahid artırdım 14 oldu. C 14 ilə başlayanlar deməli bu iki variant getdi. Vurulsun. Dedik ki hərflər bir vahid artır. C amma 12-nin qarşısında dollar var deyən toxunulmazdır. 12. Çıxılsın. B-nin qarşısında dollar var deyən B toxunulmazdır. Sonra 13 rəqəmdə bir vahid artırmalıyam. B 14. Bu arada deməli bu buradan getdi. Belə variantlarla çıx tapmaq olar. Olsun, vurulsun, vurulsun. Dedik ki, hərfi bir vahid artırırıq. C rəqəmdə bir vahid artırırıq. 13. Cavabımız hansı variant olacaq? B 14, D variantı. Verilmiş cədvələ əsasən deyir ki, neysə yerinə yetirir. Baxaq görək. Opşi mürtəzənin qarşısında not var deyən ona ən son baxacağım. Bu arada burada notlar çoxdur. Gəlirəm birinci bax bu mürtəzə ilə.
Bu not bura təsir edəcək. Biz nəyi axtaracağıq? İşarəni dəyişdik. Kimyadan kiçik, 60-dan kiçik və 60-a bərabər olanlar. Fizikası da 79-dan nəyi axtarırıq? Böyük olan. Kiçik olanı, sorry. Fizikası 79-dan kiçik olanlara baxıram. Fizikası 79-dan kiçik olanlar. 15, 73, 17, 79-dan kiçik olanı axtarıram. 19 və 20. Deməli, 15, 17, 19 və 20. And. Kimyası 60-dan kiçik və 60-a bərabər olanlar. 60-dan kiçik və 60-a bərabər olanlar. 60-dan kiçik. Deməli, bir dənə 19 götürdüm. Uşaqlar, burada heç başqası yoxmuş. 19. Burada mənə ancaq verəcək 19. Bunun da qarşısında, bu mötərizənin də qarşısında not olduğuna görə 19-dan başqa yerdə qalanların hamısını götürəcəm. Yəni, bu mötərizənin içərisi verdi mənə 15, 16, 17, 18 və 20. Bu arada burada da ənt var. Cinsi kişi olanlar. Bu da bizə verir 15, 16, 18, 19. Ən də bunları kəsişdirir. Bizə verir 15, 16, 18, bitdi. 19 heç burada götürməmişik, hə. 15, 16. 15, 16, 18, bitdi. Amma bunun da qarşısında not olduğuna görə, yəni mənə deyir ki, 15, 16, 18-dən başqa yerdə qalanlar. 15, 16, 18-dən başqa, sorry. 18-dən başqa yerdə qalanlar. Və sənə sayını soruşur deyən, neçədən olacaq sayı? 3 dənə. Yerdə qaldı 17, 19 və 20. Rahat suallar imiş. Yerdə qaldı 17, 19, 20. Failin ötürülmə sürəti bu qədərdir. 50% sıxlaşdırılmışdır. İlkin həcmdə 10 megabayt. Deməli, sıxlaşdırılmaq üçün 5 saniyə vaxt lazım oldu. Uşaqlar, bu 5 saniyəni saxlayıram. Qaldı cəkdə, çünki mənə sonra lazım olacaq. 50% sıxlaşdırılıbsa, ilkin həcmdə 10 megabaytsa, bunun 50% eləyəcək 5 megabayt. 5 megabayt. Sürətin nə qədər t-ni axtarıram. Həmişə həcm bölürük sürətə. 16 vurulsun 219. Megabayt da bitə gətirirəm. 5 vurulsun 223 bölünsün. Bu da elədi 223. 23'lər ixtisar getdi. Burada da qaldı 5 saniyə. Məndən ümumi saniyə soruşduğuna görə burada 5 saniyə. Bir də arifləşdirmək üçün lazım olan da 5 saniyə idi. Toplamda 10 saniyə vaxtım getdi. Qrafda deyir ki, dövrələrin sayını tap. A-dan B-yə yol var. A-dan D-yə yol var. B-dən A-ya yol var. B-dən C-yə yol var. B-dən D-yə yol var. C-dən B-yə yol var. C-dən D-yə yol var. Bir dövrə, iki dövrə, üçüncü dövrə. Bu zaten üçüncü dövrü opşi dövrü olduğuna görə bu cür götürürəm. 3 dənə dövrəmiz var. İnformasiya üçün yanlış olanları seçin. Bura qədər kimsə sual var? İnformasiya xassəsi yoxdur. Bizdə anlaşıqlıq xassəsi var, amma diskretlik xassəsi yoxdur. Bu analoq və kəsilməz informasiyalar var. Diskret kəsilməz informasiyadır. Bizdə nəyi soruşur? Yanlışları soruşur. Onda biri götür. Taktil vizual informasiyanın növləridir. Bəli, bu düzdür. Aktuallıq analoq prosesdir. Proses emaldır, saxlanmadır, ötürülməlidir. Üçü də götürürəm. 1, 3. Sonra video ədəd informasiyanın təqdim edilmə formalarıdır. Bəli. Emal informasiyanın məzmunu və ya dəyişdirə bilər. Bəli, məzmun emalda demişəm ki, yeni bir informasiya alınırsa, biz deyirik ki, deməli, bu email mərhələsinə getmiş. Məzmun da dəyişə bilər, görünüş də dəyişə bilər. Qəbul etmə xassəli yox, prosesdir. 6, 1, 3, 6. Python dilində yazılmış ifadə. Uşaqlar, diqqətiniz burada olsun. Bununla bağlı suallarda verirsiniz ki, bəs bu nəfər olur. Bax, J birinci aldı 0 qiymətini yazacağım ki, dəqiq başa düşək. AJ nə deməkdir? A-nın 0-cı elementi. Bunu da işarə edirəm. 1, 2, 3, 4, 5, 6, 7. A-nın 0-cı elementi 4-dən kiçikdirmi? A-nın 0-cı elementi ilə 4-dür. Bax, bura gətirib 4 yazırıq. Şərt doğrudur, hə. S bərabər, S üstə gəlsin, J, elə S 0 oldu. J aldı 1 qiymət. Burada gəlir J-nin yerinə 1 qoyur. Burada da birinci element 4-dən kiçikdirmi? Düzdür də, 3 4-dən kiçikdir. Aha. S olacaq, S ilə J-ni topladı. S oldu 1. J aldı 2 qiyməti.
İkinci element 4-dən kiçikdir. Bax, element bax. Qapalı mötərizə elementə müraciət. 0. 4-dən kiçikdir. Bəli. S-nə J-ni toplayır. S oldu 1 idi. J ilə topladıq 3 oldu. J aldı 3 qiymət. 7 daxil olmaqdan alacaqdır. Üçüncü element 7-dir. 4 7-dən böyükdür. Yox, ES-yə düşür. ES-yə düşəndə J bərabər J üstə gəlsin S. J-nin qiyməti 3-dür, S-in də qiyməti 3. J oldu 6. Amma uşaqlar, bu J ki yuxarı qalxırır range-ə. Range-ə qalxanda bu 6-nı unudur, J növbəti qiymət alır 4-ü. Ona görə deyirəm ki, ES-nin istifadə edilməsi, yəni yoxlanılması o qədər də bir önəmi yoxdur. Zaten J yeni qiymət aldı, axı 4-ü aldı da buradakı 6-nı unutdu. Ona görə bura keçməyimizin bir önəmi yoxdur. J aldı 4. Dördüncü elementimiz nədir? 1. 1 4-dən kiçikdir. S bərabərdir. S-lə J-ni topladı. S 3-dür. 3-lə 4 topladı 7. J alır 5 qiyməti. Beşinci element nədir? 5. 4 5-dən böyükdür? Yox. LC-yə keçir. LC-yə keçəndə yenə J bərabər J üstə gəlsin S. J 5-dir. S də 7-dir. 12 elədir. Amma J gedir növbəti dəfə nəyi alır? 6-nı aldığına görə 12-ni unudur. S bərabərdir 6. 6-cı element 4-dən böyükdür. Yox. Yenə J-ni yerinə yetirir. Heç. J alır sonuncu dəfə 7 qiymətin. 7-ci element 6-dır. Şərt ödəyirmi? Ödəmir və çıxır. Bizdən də S-in qiymətini soruşduğuna görə cavabımız olacaq 7. Amma elə J-nin də çıxışını versəydi, yox, J-nin qiyməti onda olacaqdı. Sonuncu qiyməti. J buradan qiymət alır, çıxır. S üstə gəlsin J. S-ni 14 olur. Sonra 68-ə baxırıq. Uşaqlar, biz demişik ki, ASCII standartında birinci durğu işarələridir, durğu işarələri. Sonra 49-dan başlayır, 65-ə qədər rəqəmlər olur, rəqəmlər. Bax, bu ifadədir. 65-dən 97-yə qədər böyük hərflər olur, böyük hərflər. 97-dən də böyüklər, kiçik hərflər olur. Deməli, 65-dən üzot hərfi hamısı nə olur? Hərflər olur. İndi bizə deyir ki, görürsüz, A-dan kiçik elementlər nə olacaq? Ya rəqəmdir, ya da ki, durğu işarələri. Burada da deyir ki, Z-dən böyük. Z-dən böyük elementlərimiz də nədir bizdə? Böyük Z-dən. Böyük hərflərdir. Deyir ki, hər dəfə remove elə i-ni. Deməli, burada şərt ödəyirsə, bir dənəsi remove edirik və insertdə boşluq. Həm silir, həm də ki, bura bir dənə boşluq atır. Boşluq sildiyi elementin yerinə elə bir dənə boşluq atır. Görüm nə deyir? Bütün simvollar arasında boşluqlar əlavə edir. Yox, silir, remove edir. Insert sadəcə bütün simvolların arası yox. Insert sadəcə silinən elementin əvəzinə elə bir boşluq var. Şərt ödəyirsə boşluq atır da. Ancaq hərf və rəqəm olmayanları silir. Yox, hərflər yerində qalır. Görürsünüz, 65-dən kiçik olanları götürüb siləcək, şərt onu da ödəyəcək. Bütün rəqəm və hərfləri silir, hərflər yerindədir. Bütün rəqəm və simvollardan başqa digərlərin rəqəmləri silir uşaqlar. Sətirdə hərf simvollarından başqa digər simvollar. Bəli, hərflərdən başqa digər simvolları silir. Çünki birinci durğu işarələri gəlir, sonra rəqəmlər. Həm rəqəmləri silir, həm də ki, xüsusi durğu işarələri. Mətn redaktorunda 60 sözdən ibarət bir mətni var. Dördüncü simvoldan dərhal sonra yerləşdirilmişdir. Home düyməsi sıxıldı, sətr 60 simvolluq bir şeyim var. 60 dənə simvolluq bir mətnim var. Home gətirdi əvvələ. 3 dəfə delete basıldı. 3 dənə hərf oradan sildi. End düyməsini saldı sona. Bəs page düyməsi də hara doğru siləcək? Üzü bu tərəfə doğru. Ona görə silir. 4 dənə də hərf buradan silir. Bir dəfə icra eləyəndə 7 dənə hərf silir. 7 hərf. Bu hissəni 8 dəfə təkrar eləsək, 56 dənə hərf siləcək. Bizim də maksimum 60 hərfimiz var. 56-sını siləndə yerdə nə qalacaq? 4 dənə. Bax, buna diqqətli olaq. Bu tip sualın məncə qəbulda da düşəcək. Listə çevirdi. Tamam. Listə çevirəndə bilirsiniz, ayrı-ayrı yazıldı. Hə, elə bilək ki, ayrı-ayrı yazıldı. Bu nömrəliyin. Bir ki, B-də kont sayı sıfırdan fərqlidirsə,
i D-yə getsin, D-də alsın və bu D-də aldığı element B-də də varsa, onun indeksin cəmləsin. Gedir birinci 1-i alır. 1 B-də var, yox, şərt ödəmədi. 5 alır. 5 B-də var, var. A-dakı indeksini götürür ha B-də. A-dakı B-nin indeksi nədir? 1. C-də boş sətirdir, üstünə 1 gəldi. Sonra boşluq B-də var, yoxdur. I B-də var, yoxdur. Y yoxdur. 2 B-də var, yoxdur. 0 B-də var, yoxdur. B-də ancaq bunlardır. 5 B-də var, hə. Uşaqlar, biz burada 5-in indeksi 11-dir. Amma bu 11-i görmürük. İndeks ilk qarşılaşdığı elementin indeksini qaytarır. Yəni 5-in indeksini qaytaracaq. Bu da olacaq 1. 2 dənə 1. C-də 2 dənə 1 var indeksdə. Lensi sayt 2 2-yə bərabərdir, deyirəm hə. Bir onda C, yəni 2 dənə 1, üstünə gəl. Lensi sayı neçə idi? 2 idi, amma STR-də. Üstünə 2 gələndə STR-də də eləyəcək 112. 71. 2 növ məhsul 4 aylıq satış miqdarı kiloqramdan müəyyən edib. 10, 20, 20, 40, maksimum nə qədərdir? Maksimum bu şeylər. 20, 40, 60, 30, 90, üstünə də 90, 30 gələndə 120. Bu qara 120-də dayanmalıdır. Ağ neçədə dayanacaq? 10, 30, bu da 30'dur. 60, 90. Ağda 90'da da. Belə 120'dir. Bu da təxmini ilə 90'dır da. A variantı. Digərlərinə də baxaq. Bir dənə birdən cavab oldu. 100 getdi. 120 olmalı. 120, 110 oldu. 90. Deməli biz dayanmalıydıq. 120, 90'da. 120, 90. Bu 90'ı keçib görürsünüz. Yoxsa 80'dir. Hə, burada verilib. Prosta tərsinəsidir. Biz dedik ki, qara 120'dir, ağ 90'dır. Bu da düzdür. Prosta fərqli tərsinəsi. Bu da getdi. Verilələr bazasında doğru mühasizələri müəyyən. Cədvəldə açarlı sahənin olması vacib deyil. Əslində uşaqlar vacib deyil, amma biz istifadə etdiklərimiz cədvəllərdə sizin hamısına deyirik ki, açarlı sahədən istifadə edirik də. Bu biraz sual altında, amma sizə görə düz götürürəm. Sahənin bütün elementlərin tipləri, eyni uzunluqları eynidir. Uzunluqları eynidir. Bir dəqiqə. Bir dəqiqə. Eynidir. Bütün sahələrin tipləri, hədəf, simvol, uzunluqları eynidir. Sahənin bütün elementlərin tipləri. Axı niyə ki, 1 255-dir, 65 536 var. Cədvəldə 2 eyni sətr ola bilər, 2 eyni sətr ola bilməz. Bu səhvdir. 2 adam necə yan-yana gətirir? Əslində düzdür. 2 eyni sətr ola bilər sözünü biz səhv götürürüksə, onda olması vacib deyil. Bunu mütləq şəkildə deyirik ki, vacibdir. Əgər deyirəmsə, bu 2 dənə, əgər açarlı sahə olmasa 2 dənə eyni sətr təkrarlanacaq. Çox, bizdə nəyi soruşurdu? Doğruları. Bu, onda vacibdir, bu səhvdir. Vacib deyil. Nəysə, söz də yadından çıxdı. 1-3 səhvdir, gənclər. Ascending sahə tipidir. Bu, Excel-də sahə tipidir. Excel, Access-də deyil. 5 də səhvdir. Proqramlaşdırma dilində yaratmaq olar. Bu düzdür, %100. Sahənin bölümündə dəyişmək olar, düzdür. 2, 4, 6 B variantı. 73. Girib çıxırsınız. Ay uşaqlar, mən 73-ü səhv yazan var. Deyin ki, yox. Səhv yazan var 73-ü. Yazan yoxdur, mən 73-ü izah eləmirəm. Müəllimlik haqqımla istifadə etdim və 73-ü izah eləmədim. Rəng dərinliyi bir bit olan sistemdə, oxuya bilmirəm uzun şey. Python-da kodlaşdırılan uzunluqları eyni pikseldə olan, deməli, informasiya həcmi 200 bayt. Gənclər, həcm bərabərdir. A vurulsun B, vurulsun N düsturu. Burada rəng dərinliyi 1 bitdir. N 1 bitdir. Piksel sayıları bilmirəm nə qədərdir. Ay uşaqlar, bəs bayaqdan mən nə danışıram? Uşaqlar, 73-ü səhv yazan var.
Xeyr. 73 ona görə izah eləmədim. Çox uzun idi. 74-ə baxıram. Baxaram sonda vaxtımız qalsa 73-ə də. Burada rekording gedirdi amma nəysə. 1 bit idi. Dedik ki, n bir bitdir. Uzunluq verilməyib bizə, amma həcm verilib ki, nə qədərdir? 200 bayt. 200 bayt. Burada da avrosun B-ni tapanda 200 baytı da vururuq 8-ə, bölürəm 1-ə. Bu da eləyir 1600 avrosun nöqtələrin sayı. Burada da kvadrat olduğuna görə 40-ı vuranda 40-a bizə nə verir? 1600. Deməli, A və B 40-dır da hərəsi. Nəysə, bunu tapdıq. Bu təsvirin piksellərini 4 dəfə azaltmaqla, deməli, bir dənə bunu saxlayıram. Bu təsviri yenidən 40 vurulsun 40 yazıram. Deyir ki, 4 dəfə azaltmaqla bunu böldüm 4-ə. Rənglərin sayını isə 15 dəfə daha çox. Uşaqlar, rəng çaları yuxarıda nə qədər idi? 2 idi. Çünki 2 üstü 1-dən alıb da biti. 2 idi və bunu 15 dəfə artırsaq, bu eləyəcək 17. 17-dən də biz enimiz neçə bit olacaq? 5 bit. İndi bunu hesablayıram. Düzdürmü? Həcmi nə qədər olar? Kodlaşdırın. Aha. 40-ı da 4 dəfə azaldanda 10 elədi bura bu arada. Bu da 10 elədi. İxtisar aparanda. 40 vurulsun 10, vurulsun 5 bit. Bizdən cavabı nə ilə soruşur? Baytla bölürəm 8-ə. 8 ilə də 5, 25, 250. 250 bayt. 74. 75 işləyimdə day. Bir nə deyir burada? Rəqəmləri ilə işarələmişdi. Qonşuluq matrisinin qrafları bir-birinə asılı olaraq tərtib edildiyindən qrafdakı hərf işarələrlə ATV-sinin qonşuluq matrisi hansı rəqəmlər? Hə, A-nı axtarıram ki, nə ilə ifadə olun. Bunun bir dənə rahat bir şey var ki, şükür 5 dənə olan deyəsən bir dənədir. 1, 2, 3, 4, 5. Tamam, 5 dənə olan burada hardadır? 1, 2, 3, 4, 5. 7. 7 oldu Y. Sonra Y-yə birləşən və 2 dənəsi olan, qonşusu olan bir dənə D-dir. Onda bunu rahatlıqla tapa bilərəm. Y-yə birləşsin və 2 dənə qonşusu olsun. Cəmi 2 dənə birləşsin. Baba, bu oldu nə? D oldu. 3 oldu D. Bir dənə 3-dədir. Digərlərini də yoxlayıyorum. 2 dənə qonşusu olan D-dir. D-nin bir qonşusu Y-dir, digəri C-dir. D-dən C-ni rahatlıqla tapa bilərəm. C-nin kəsişməsi var. D-yə Y ilə kəsişdi. Digəri nədir? C-dir. Deməli, 4 avtomatik olaraq nə oldu? C oldu. C zaten 3 dənə ilə kəsişir. Y ilə, D ilə və B ilə. C-nin kəsişdiyi D-ni tapmışam. Y-ni tapmışam. Digəri nə olacaq? B. 5 oldu avtomatik B. Buradan G-ni rahatlıqla tapa bilərəm. 1, 2, 3, 4 dənə yol hansıdır? Çünki digərlərində 4 dənə yol yoxdur artıq. 1-də 3 dənə yoldur, 2-də 3 dənə yoldur, 4-də 6 dənə yol. Deməli, B 6-dır. B-ni rahatlıqla tapdım. İndi qaldı A-nı tapmaq. Bu arada F-i bu yaxçı tapmışdım. F-in hamısını tapmışam. Y-nin birləşdiyi yollar. Y-nin bir dənə F qaldı. Y-nin birləşdiyi yollara baxıram. Baxın, hamısı tapılıb, hamısı tapılıb. Y-nin birləşdi. Bir dənə 2 qalıb. 2 onda olacaq F. 1 də olacaq A. Yox, bizdə də soruşurdu ki, A hansıdır? A oldu 1. Girib çıxırsınız, bilmirəm. 76-nı coşqun bir yerdə işləyək, mən yoruldum. Bəli. Hı -hı. Burada A-mız olduğuna 10 olduğuna görə D də 10-dur. Hə, sonra burada B Düz qoydum, hə? B bərabər 10 olacaq. Bəli. Hı -hı. Son olaraq A-nı aldım 20, bir dənə yazdım. B-ni aldım 10. D-ni də almışam nə? D də dəyişməyib, D də 10-dur. Bir də S yuxarıda var, S də 10-dur, S də dəyişməyib. 10-dur. Düşürəm aşağı. A-nın qiyməti neçədir? 20 İçində ona vuranda 20 eləyir bərabərdir. Yəni. Aha, bax, bax, bu F el. necədir? Aha, bax, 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 bunun elsi var idi, ha, bu if neysi. Deməli, mən bu elsini heç vaxt görməyəcəm. Ona görə bunu buradan sildim, getdim. Sonra düşürəm bura. Aha, D-nin qiyməti neçədir? D-miz 10-dur, B-miz də 10-dur. Ödə. S-ə düşməliyik. Bu ifin elsisinə düşürük. S bərabərdir, S üstə gəlsin B. S-in qiyməti 10 idi, B-nin də qiyməti 10-dur. S-in yeni qiyməti oldu 20. S-in buradan qiymətini sildim.
A-nın qiyməti neçədir? 20 idi. 20. D-də 10-dur. Şərt ödəyir. Tamam. Ödəyir. S-i vurur. Şöyle vuracaqdır. Bəli, 20-ni də vurdum 2-yə, 40. 77. Uşaqlar, bu tip suallarda artma səhvə sayın artma ardıcıllığına görə müəyyəndir. Hə, artma ardıcıllığı azdan çoxa idi da, düzdür. Ən sonda nə gələcək? B gələcək. B-dən əvvəl A ilə başlayıb B ilə bitirməliyik. A ilə başlayıb B ilə bitirməliyik. Orla birləşmə daha çox olacaq, nəinki əndlə kəsişmə. Deməli, azdan çoxa gedir. Olacaq C, sonra da D. Sonra 78. 78-ə baxıram. A-ya 10 daxil edib girişdə, B-yə nə daxil edib? 30 daxil edib. Elə bildim rekording alınır, ürəyim düşəcəkdi. H da 1-dir. B-nin qiyməti neçədir? 30-dur. A da 1 vahid, 1 vahid artır. Uşaqlar, A-nın qiyməti nədir? Başlanğıc qiymət. Bunu götürək K, çünki dövrün sayını bilmirəm. A bərabərdir 10 üstə gəlsin 1K. Başqa mənə heç bir şey verin. A-ya onun yerinə qiymət qoyuram. 10 üstə gəlsin 1K, dövrün sayını bilmirəm. Bu şərt ödənməyib ki, biz çıxmışıq da. B-nin də qiyməti nədir? 30-dur. Neysə səhv yazmadım. Hı? Hə. Neysə səhv yazmadım, ha gəncə. Neysə səhv yazdım. B-nin qiyməti neçədir? 30-dur. H1-dir. Hər dəfə üstünə 1 gəlir. 1 gəlir də 1K gəlir. Düzdür. 1K da bərabərdir nəyə? 20-yə. K da ilə bərabər olacaq 20-yə. Ən böyüyünə götürə biləcəyik 21. Burada da K-nın yerinə 21 qoyuyor. Dövrümüz 21 dəfə davam edir. Mənə cavab vermirlər ki, bunlar. Pis uşaqlar. 78. 79-a baxıram. Sətr və sütun elementləri. Sətr cədvəl yaradırıq da. TR, sonra nədir? TD, bir də var TH. TH qalın yazırdı. Lap yuxarı birinci sütun başlığını vermək üçün. TR sətirdir. TD də sütunu vermək üçün. Hardadır bunlar? B variantında. DT izahlı siyahıdır. P paragrafdır. B qalındır. Hid başlıq vermək üçündür. Bu də heç deyim. O da getdi. 80-ci sual. Beşlik say sistemində yazılmış sonuncu 3 rəqəmi olan onluq say sistemindəki 21 ədəd. Mesela 21 əvvəlcə çeviririk beşlik say sisteminə. 4 dəfə 5-in 21. Bizə nə verdi? 41. 41-ə qədər sonra 3-dən qutaran ədədlər. 3 özü beşlik say sistemində. 13, çünki 13-ü 5-ə bölüntə. 23, 33. İstəyən ədədimiz var 4-də. 81-ə baxırım. Həcmləri 20 kilobayt, 25 kilobayt olan fayllarla diskdə eyni həcm tutan və informasiya həcmi tam ədədlərlə verilən belə bir məlumatımız var. Uşaqlar. Deməli, fərqli 6 kilobaytdır. 20 kilobaytı yerləşdirmək üçün bizim klasterimizin ölçüsü 6 kilobaytdır. Neçə dənə klasterə ehtiyacımız var? 4 dənə. 24 kilobayt yaddaşda yer tutur, düzdür? Sonra 25-i yerləşdirmək üçün 6 kilobaytdan neçə dənə klasterə ehtiyacımız var? 24, 30. 30 kilobayt. Yaddaşda 30 kilobayt yer tutur. Bizə deyir ki, tam ədədlərlə verir. Diskdə eyni həcmdə yer tutan. Heç nə uşaqlar. Biz 18-də, bax, əgər faylımızın ölçüsü 18 kilobayt olsaydı, 3 dənə klasterə ehtiyacımız olacaqdı. Elə maksimum 3-də 6-ya vuranda 18 edir. Diskdə də 18 kilobayt yer tutacaq. 19-dan sonra neçə 6-ya ehtiyacım olur? 4 dənə 6-ya ehtiyacım olur və maksimum 24 kilobayt ehtiyacım var. Deməli 19, deyir 20-nin özünü götürmürəm. Sonra 21, 22, 23. Bir də 24-ün özü. Bunlar hamısı yaddaşda 24 kilobayt yer tutur. 25-ə baxaq. 25-in özünü götürmək. 26, 27, 28, 29, 30-da da mən neçə dənə klasterə ehtiyacım durur?
5 dənə klasterə ehtiyacım var. Yəni hamısında 30 kilobayt yer tutur. Obşi sayını soruşur bizdən. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 dənəsi B variantı. Səhv ola bilər. Bir dənə də baxır. 20-ni götürmədim, 25 götürmədim. Yox. Hə, 82-ci sual məndən almışdı bayaqlar. Mustafa dediyi kimi. Baxa bilər. Uşaqlar burada zaten yox 82 deyildi. Hə, baxın burada i sonuncu qiyməti 5-dir. Deməli, i hansı qiymətlərdə işləyib? Yəni dövr davam edib hansında çıxıb? İşləyib 10-da, 9-da, 8-də, 7-də, 6-da. 5-də i 6 ilə girib içəri və 5-i alıb 5 ödəməyib. Və direktoruna mütləq baxıram ki, nə baş verir. Məsələn, 9-dan girəndə burada nə qaytaracaq F-də? 81, 81-in üstünə bax 9-dan girəndə 91 olur. 8-dən girəndə 64 vurur, son gəlir də 74. 7 ilə girəndə 49, 59. 6 ilə girəndə 36, 46. Bax 46 ilə girir, 46-da ödəyir. Amma 36-da demək 36, 46. Nə ilə ödəmir bizdə? Return bax 46-da ödədi, düşdü aşağı, i-nin qiymətinin 5 aldı çıxdı. Amma şeyi ödəməli deyil. Üzə 5-də. 5-in kvadratı neçə edir? 25 üstünə 10 gələndə 35. Bax 5-də ödəməli deyil. 30. 35 və 46 arasındakı, bax 46-nın özündə ödəyir, 35-46 arasındakı rəqəmlərdə ödəmir. Neçə dənə rəqəm eləyəcək? 11 dənə. 46-nın özünü götürəcək, amma 35-i götürmür, ödəmir. 35, 36, ta ki 45-ə qədər də belə deyək. 11 dənə də olacaq. 10 dənə yoxsa 11 dənə. 46, 11 dənə. 83-ə baxaq. 83-də uşaqlar. Burada görürsünüz, hər dəfə nəyə vurur? 100-ə bölür və burada da kvadrata yüksəlir. Bir dəfə mənfi olur. Bir dəfə də qaydadan müsbət olur. Hansı yuxarı ancaq nədə işləyir? 1, 2, 3, 4 və 5-də işləyir. Aşağı 6, 7, 8 və 9-da işləyir. Burada olur nə? 100 bölünsün, 1-in kvadratı 1 eləyir. 100 bölünsün, 1. Çıxılsın, 100 bölünsün, 4. Sonra 3-ün üstə gəlir. Bir dəfə plus, bir dəfə minus da var buna görə. 100 bölünsün, bu 100 həmişə qalır da. 100 bölünsün, 9. Çıxılsın, 100 bölünsün, 4-ün kvadratı 16. Üstə gəlsin, 100 bölünsün, 25. Bunu burada saxlayıram. Bir də keçirəm bunu eləməyə. Burada nə verəcək? 100 bölünsün, burada çıxır da, ondan çıxır 6-sın 4-ə. 100 bölünsün, ondan 6-sın çıxanda 4, 4-ün kvadratı 16. Çıxılsın, 7, 3. Hə. 100 bölünsün, 9. Üstə gəlsin, eynən 100 bölünsün, 4. Bir dəfə də çıxıram, 100 bölünsün, 1. Çünki ondan 9-un çıxanda 1, 1-in kvadratı da 1 verir də. 1. İndi burada baxanda bax, bu 100 plusla bu getdi. Plus minus. Bu da plus minus idi, bu da getdi. Bu da plusdur, bu minusdur, bu da getdi. Bu da getdi. Yerdə qaldı bir dənə bu. 100-ü 25-ə bölən nə düşür? 4. 84-ə baxıram. Sona çatırıq, şükür. X, Y-dən qalxıram yuxarı. Nə daxil edir? Girişdə 3 daxil. Bura 3 daxil edirmiş. Sorry. S deyir 3-ə çevirdik. Dırnaqda 3-dür. Y-in qiyməti nədir? Y-in qiyməti dırnaqda 3-dür. X-in qiyməti normal 3-dür. Bundan qalxıram yuxarı. Aha. S deyir Y. Y zaten S deyirdəydi. Aha. 3 üstə gəlsin 5. A-nın qiyməti olacaq. Bir dəqiqə uşaqlar, bir dəqiqə soyun. Bax, birinci qalxanda birincinin ikincidə ikincinin də. Deməli, bu 3-ə qalxır, dırnaqda 3. Bu da normal 3 olur. Bu S deyirə çevirir Y-in qiyməti. 3 üstə gəlsin 5. Həmişə yadınızda saxlayın. Birinci götürür, ikinci də ikinciyə qiyməti. Belədir, 3, 5. Sonra Y bərabər, X üstə gəlsin A. X-in qiyməti nədir? Dırnaqda 3. 3. Üstə gəlsin A-nın qiyməti də 35. Bunlar S deyirdədir.
Sonra deyir y-lə x-i toplar retronda ən son. Y-in qiyməti 3, 3, 5-dir. X-in qiyməti nədir? X-in qiyməti burada yuxarıdadır, 3-dür. Все. Bizə verdi 3, 3, 5. 3-dən 3, sonra 5. 85-ci sual say sistemi sualıdır. Uşaqlar, bu bizdə say sistemində düzdür. Yazdırıq 0, 1, 2, 3. Hansı say sistemi? 400 say sistemi. Burada onu gətirib yerinə qoyuram. A-nın qiyməti 0, C-nin qiyməti 2, B-nin qiyməti 3-dənə 1. 400 say sistemidir. Çevirirəm onluq say sisteminə. Getdi. Bu eləyəcək neçə? Neçə aldım Mələk buranın cavabı? 149. 149, aferin. Amma bura baxıram, birinci sırada nə durub 0 durduğuna görə, A-nın qiyməti 0-dır. Onda plus sıra nömrəsini soruşur. Deyəm, plus 1 əlavə edirəm. Eləyir 150. 86, 87. Yəni 87-yə baxım, sonra 86-ya baxım. Atribut nə idi? Keçən dəfə soruşurdunuz. Atribut içərisində istifadə edilənlər idi də. Hansı teqin içərisində nə istifadə edilir? Məsələn, bu image teqinin atributu nədir? Yoğunluğu müəyyən edin. Font, teqlər, atributlar. Hə. Bodinin teqləri, yəni bodinin içərisində nələr yaza bilirik, onları götürürük. Bıcı color bodinin içərisində yazıram. Bir də nəyi yazıram buradan? Bodinin içərisində hansını ya da yaza bilərəm. A-link və link də burada bodinin içərisində yazılır. Linkə verəndə. D. Image içərisində nə yaza bilirəm? Alt yaza bilirəm. Y. Image içərisində SRC-ni də yaza bilirdi. Fontun içərisində nə yazıram? Herfi yaza bilirəm. Herf hədə, yox, herfi yox. Fontun içərisində size yazıram. Herf nədir? Herf özü teqdir. Herfin atributu yox. Üzr istəyirəm. Herf A teqinin atributudur. A-nın içərisində yazılır. 3-ə də getdi A. 86-nı da belə yazaq da. Bunu belə yerinə yetirəcəm. 17 şərt doğrudur, doğrudur. Düşdü aşağı. V-nin qiyməti nədir? 13, 13. P-nin qiyməti nədir? 17. Şərt doğrudur, doğrudur. B bərabərdir V üstəgəlsin 2. V-nin qiyməti neçədir? 13. Üstünə 2 gələndə 15. P bərabərdir, P çıxılsın 4-dür yəqin ki. P-nin qiyməti 17-dir. P də oldu 13. Qalxdı yuxarı 1-dir. P-nin qiyməti nədir? 13. Şərt doğrudur, doğrudur. Həyə düşdü aşağı. V-nin qiyməti nədir? 15. P-nin qiyməti nədir? 13. Şərt doğrudur, yox. V bərabərdir, V çıxılsın 1. V-nin qiyməti nədir? Bizdə 15, 14 oldu. P-nin də üstünə 5 gəldi, 18 oldu. Qalxdı yuxarı. 18, 20. Şərt doğrudur, hə? V-nin qiyməti 14-dür, P də 18-dir. Şərt doğrudur. Hə, düşdü aşağı. V-ni 2 vayda artırdı. V oldu 16. P-dən də 4 çıxdıydı. Bu çox uzanacaq. 14. Qalxdı yuxarı. P-nin qiyməti 14-dür, 20-dir. Şərt doğrudur. Hə, düşdü aşağı. V. V neçə idi? 16. 16-nın üstünə, yox, bir dəqiqə. V 16-dır. P 14. Şərt doğrudur, yox. V-dən 1 çıxdı. V oldu 15. P-nin də üstünə 5 gəldi, oldu 19. Şərt doğrudur. Doğrudur. V ilə P-ni müqayisə edilir. V neçədir? Bizdə 15-dir. P neçədir? 19. Şərt doğrudur, hə? V oldu 17. P oldu 15. Sıxıldı. Qalxdı yuxarı. Şərt doğrudur. Doğrudur. V-nin qiyməti 17-dir. P neçədir? 15-dir. Şərt doğrudur, yox. V-dən 1 çıxdı. 16. P-nin üstünə 5 gəldi. 20 şükür. Şərt doğrudur, yox və çıxdıq. V ilə P-ni toplayır. V-nin qiyməti 16-dır. P-nin də qiyməti 20-dir. Toplayanda elədi 36. Şey uşaqlar, bu qədər. Sual olan var? Hansı hissəni deyirsiniz yenidən izah edin. 87-də izah edin. Bu sualda ki, bunda kimisə problem varsa izah edeyim ay uşaqlar. Bu görüm nə idi bu saxlamışdım 73. Ürəyim sıxılır bu sualları görəndə. Müəllimləriniz də yorulub, ilin sonu artıq. Bu izah edeyim də.
Sonra YouTube'da yazacaqlar ki, müəllimə, oradan buradan izah edirsiniz. Nə telefonu bu ya? Nə olsun? 5 dost, Ayxan, Ayxan, Əli, Vaqif, Mərdan və Yusif. Yusif də bura yazır. Bir-birini yay tətil keçirdilər. Danışmaq üçün Mərdangildə yığışırlar. Mərdangilə gedirlər. Mərdangilə. Hə, Mərdanı yazmıram. Mərdangilə gedirlər. Dialoq zamanı Yusif, sən harda dincəldin Qasımov? Deməli, Yusif Qasımov deyil. Biz kimi axtarırıq? Ayxanın soyadını. Ayxan axtarırıq. Qasımov sualına cavab olaraq Əli bildirdi ki, deməli, Əli Qasımovdur. Qasımov Əlidir. Yayı kənddə babama kömək etdim. Nə gözəl. Deməli, biz Ayxan axtarırıqsa, Ayxan Qasımov deyil, şükür, birin elədik. Burada başqa bir şey var, görə biləcəyim bir şey var, yoxdur. Yoxdur. Babayev, sən axır ki, üzməyi öyrənə bildinmi? Yusif söylədi. Yusif Babayev deyil. Babayev deyil. Babayev, sən axır ki, üzməyi öyrənə bildinmi? Vaqif söylədi. Vaqif söyləyirmiş, ya uşaqlar, Yusif yox. Prosto bunlar diyaloqa girirlər də. Yusif də Babayev deyil məncə. Yenə də baxın. Babayev, sən axır ki, üzməyi öyrənə bildinmi? Vaqif söylədi. Vaqif Babayev deyil. Babayev deyil. Özdə necə öyrənə bildim? İndi səninlə də, Ayxanla da yarışa bilərəm. Ayxan da Babayev deyil. Bu arada burada Babayevin üstünə xət çəkin, çünki Ayxan Babayev deyil. Sonra, görün mən necə şəkillər kolleksiyası yığmışam deyə Paşayev dostlarının sözünü kəsdi. Deməli, bunlar danışarkən Paşayev onların sözünü kəsirsə, kimlər danışırdı? Paşayev, Ayxan da Paşayev deyil. Ayxan gəlin sözünü kəsib də. Özdə necə öyrənə bildim? Vaqif söylesən, Vaqif də Paşayev deyil. Heç bilmirəm Paşayev kim olacaq. Bu arada Paşayev bu ikisi deyil. Ayxan da Paşayev olmadığına görə A variantı da getdi. Evdəki şkafın rəfindən böyük bir nəsə göstərdi bu heç. Hamının xüsusilə də Benim oradan tapmak olur da Mevdun Paşa'ydı. Kim? Çünkü evdeki şkaf oradan götürürse onların evini gezerdi. Hə, Merdan orada Paşa'ydı. Paşayev. Dirənmişəm şeyə, Ayxana, ona görə digərlərinə baxmıram. Mərdan Paşayev oldu bu arada. Əli də Qasımov idi, düzdür? Sonra digərinə baxıram. Əlsov və Ayxanın şəkillər kolleksiyası çox xoşuma gəlir. Əlsovla Ayxanın. Ayxan Əlsovda deyil. Ay uşaqlar, Əlsov deyilsə Füsuyoge variantıdır. Bu qədər. Buradan bunu sonlandırıram. Ataram indi YouTube'a. Baxarsınız.